Ermənistan mətbuatı artıq burada qeyd olunur ki, sizin o çıxışla bağlı Ermənistan mətbuatı yazır ki, Azərbaycan-Ermənistan parlamentləri arası komissiya yaratmaq istəyir. Deputat Fazil Mustafa o parlamentdə belə bir təkliflə çıxış edib. Biz Ermənistan cəmiyyəti ilə işləməliyik. Bəli, bu çıxışınız olub parlamentdə. Bəli, bəli, mən, bə. mən mən artıq mətbuatı bax bunu. Bəli olsun. İndi bax, baxın, burada maraqlı bir məqam yaranır. Fazil bəy çox ciddi, prosesə çox ciddi töhfə verən bir təklif verib baxın ona ermənlər istifadə edir, biz eləmirik. Hə. Problem burdadır. Biz də hələ başqa yöndən istifadə edirik. İndi siz təsəvvür edin ki, qərbə bir xəstəlik yaradı. Deyir ki, mən narkomaniya əleyhinə çox ciddi açıqlamalar verirəm. Bəli, bəli. Və bəli. çalışıram ki, dövlət orqanlarında bu, bu prosesi biz elə eləyək, təmizləmə işi şey aparaq. Bu məndən xoşu gəlmir. Bu prosesdə tutaq ki, bunda da əleyhə demə çıxış eləyir, ə, ə. rəy yazır. Yaxda fikirlə bindim. Bəli. Bu sənin, mənim, hamımızın bəlasıdır. Bunu mən, mən apa, mübarizə aparıramsa, gəl yerimi verirəm sənə. Bu sözü səndir. Bəli. Sən də mən sənə dəstək verib. Yəni Bəli. elə şey var ki, ona görə Qara Bağı, qardaşım, kim ala bilirsə, mən ona dəstək verirəm. Bəli. Və bu, mən ona görə dəstək verirəm ki, onu mən ala bilmirəm. Mənim gücüm daxilində deyil. Mən səlahiyyətim daxilində deyil və səlahiyyətli olan bunu eləyirsə, ay, ay Azərbaycanlılar 100 il qabaq elədi səhv eləmək olmaz. 100 il qabaq, 150 il qabaq Sovet dövründə biz o qədər səhv elədik. Biz Sovet dövrünün imkanlarından ən az yararlanan xalq olduq. Təhsilindən, mədəniyyətindən bir çox şeylərdən az yararlandıq. Biz Moskvada o boyda imkanlar var idi ki, yerləşə bilək, müxtəlif postlarda, vəzifələrdə, imkanlarda Kim getdi hamı qayıtdı gəldi Bakıya, qayıtdı ev, evinə, evin qoxusunu almağa. Də Amma Erməni getdi orda oturdu, ona görə də biznesi götürüb, mətbuatı götürüb, hər şeyi götürübdü. Görürsüz beş dənə parlaq Azərbaycanlı Rusiyada başqa yerdə çıxanda üzə Azərbaycan ziyanladı, xeyrinədir. Azərbaycana xeyir verdə, ən azı birinin susdurur, birinin orada bir Azərbaycan bir məsələsini qaldıra bilər. Dumada bir adamımız yoxdur. Niyə yoxdur? Bax, məsələ. Demək, hazır alamamışıq. Biz elə baxırıq və Fransa Senatında adamımız yoxdur. Duboyda türk var. Fransa da bir türk ora düşə bilmir. Amma Niderlandda, Almaniyada biri düşəndə heç olmasa orada durur, bir soyqırımdan danışanda durur, cavab verə bilər. Düşəndə ləkələyirik ki, niyə bu düşdü? Strategi düşüncəsi yetərli olmayan cəmiyyəti, uzaq məsafəyə, uzaq, uzad mərtəbəyə raket deyirlər. O Bəli. raketimiz yoxdur. Elə qeyda sapan, bax, sapan, bax, sapan.